Ermənistanın baş naziri Nikol Paşinyan növbəti hiyləgər gedişini etdi. Bəllidir ki, Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi Yuri Xaçaturovu həbs etmək istəyi Kremlin xoşuna gəlməyib və Rusiya rəsmiləri İrəvanın bu qərarına açıq etirazını bildiriblər. Ancaq Paşinyan Moskvanın bu etirazı qarşılığında səhv etdik, Yuri Xaçaturov fəaliyyətinə davam edə bilər desəydi, tərəfdarlarının gözündə zəif görünəcəkdi. Onun ünvanına Kremlin xəbərdarlığından qorxdu ifadəsini səsləndirəcəkdilər. Milli Az xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri, siyasi ekspert Elxan Şahinoğlu bildirib. Ekspertin fikrincə, belə olan halda Paşinyan çox hiyləgər addım atıb. Ermənistanın baş naziri təşkilata Yuri Xaçaturovun əvəzinə baş katib kimi keçmiş müdafiə naziri və Qarşaq Artunyanın namizədliyini irəli sürdü. Kremlin Xaçaturovun geri qaytarılmasına etiraz etsə də və Qarşaq Artunyanın namizədliyinin əleyhinə də açıq mövqe bildirməkdə çətinlik çəkir. Çünki Paşinyanın irəli sürdüyü və Qarşaq Artunyan tam rus pərəstin biridir. Bu general məhz Rusiyanın dəstəyi ilə Ermənistanda 1990-cı illərdə vacib hərbi postlarda çalışıb. Beləcə Paşinyan Xaçaturovu geri çağırmaqla Moskvadan çəkinmədiyini və Qarşaq Artunyanın namizədliyini irəli sürməklə isə Moskvanın maraqlarını nəzərə aldığını bir üzə verir. Tam erməni gedişidir.